İstehsalatda daha bir bədbət hadisə baş verib. Abşeron rayonu ərazisində tikinti aparılan binadan yıxılan usta aldığı xəsarətlərdən dünyasını dəyişib. Təəssüflə demək olar ki, son illər istehsalatda baş vermiş bədbət hadisələrin əksəriyyəti inşaat şirkətlərində qeydə alınır. Dövlət Əmək Müfəttişliyi tərəfindən aparılmış araşdırmalar zamanı təkcə ötən il istehsalatla əlaqəli hadisələr zamanı 63 nəfər ölüb. Hər il neçə insan təhlükəsizlik qaydalarına riayət etmədiyi üçün ya bədbəxt hadisə nəticəsində dünyasını dəyişir, ya da müxtəlif dərəcəli bədən xəsarətləri alır. Elə istehsalatla əlaqəli bədbəxt hadisələrin əsasən tikinti, mədən çıxarma, emal, enerji, nəqliyyat və başqa sektorlarda baş verdiyi müəyyən edilib. Hadisə Diadet MMC tikinti şirkətinə məxsus bu kompleksdə baş verib. Belə ki, bu tikinti şirkətində hörgü ustası işləyən işçi ehtiyatsızlıqdan hündürlükdən yıxılaraq dünyasını dəyişib. Hazırda biz həmin tikinti şirkətinə məxsus kompleksin qarşısındayıq və buranın mühafizə xidməti bizim əraziyə daxil olmağımıza mane olduğu üçün biz həmin hadisə yerindən görüntü çəkə bilmədik. İdarə, biz deyə bilmirik, biz görməmişik, nə deyilə bir şey olmuş ki, burada ölmüş olub. Tikindi şirkətinin adı niyə gizlədir sizdə? Bilmirik axı, biz kimi mühafizə heyəti, məlum, biz mühafizə. Mühafizə siz niyə gizlədiniz? Qardaş, siz biz bilmirik, bizim mühafizə heyətimiz bilir, müqavilə bağlanır. Ölüm hadisəsini gizlədə bilməzsiniz. Yox, ölüm olmayıb ki, biz gizlədik. Hadisə Abşeron rayonu ərazisində qaçqın və məcburi köçkünlər üçün salınan yeni massivdə qeydə alınıb. İlkin araşdırmalara görə tikintisi aparılan yaşayış kompleksində usta işləyən 28 yaşlı Savalan İmamverdi oğlu Hüseynov sıvaq işləri görərkən yıxılaraq aldığı xəsarətdən dünyasını dəyişib. Daxil olan məlumat əsasında dərhal prokurorluq əməkdaşları tərəfindən məhkəmə tibbi ekspertizanın iştirakı ilə hadisə yerinə və meyidə baxış keçirilib. Digər prosessual hərəkətlər yerinə yetirilib. Şən kimi ölmüşdür. Hazırda faktla bağlı Dövlət Əmək Müfəttişliyi Xidməti tərəfindən də araşdırmalar aparılır. Yəni Abşeron rayonu ərazisində baş vermiş bədbəxt hadisə 18 avqust 2020-ci il tarixdə baş vermiş bədbəxt hadisə ilə əlaqədar Dövlət Əmək Müfəttişliyi Xidmətinə məlumat daxil olmuşdur. Dövlət Əmək Müfəttişliyinin Sumqayıt Regional Şöbəsinə tərəfimizdən göstəriş vermişdi və mütəxəssislərimiz hadisə yerində olub araşdırması davam edir bu gün. Xidmətin müfəttişi Həqani Əsədov deyir ki, istehsalatda baş vermiş bədbəxt hadisələrin araşdırılması zamanı daha çox tikinti şirkətləri tərəfindən işçilər üçün sağlam və təhlükəsiz əmək şəraitinin yaradılması məlum olur. Dövlət Əmək Müfəttişliyi Xidməti tərəfindən araşdırılan istehsalatda baş verən bədbəxt hadisələrin əksəriyyətində əmək mühafizəsi və texniki təhlükəsiz qaydalarına əməl olmadığı tərəfimizdə müəyyən olunur. Xidmət olaraq tövsiyə edirik ki, işçilər və işə götürənlər əmək mühafizəsi və texniki təhlükəsiz qaydalarına riayət etməklə işləsinlər. Əmək Müfəttişliyi Xidməti tərəfindən verilən məlumata görə ötən il ölkədə istehsalatla əlaqəli sayılan 247 bədbəxt hadisənin tədqiqatı aparılıb. 19-u qrup halında olan bu hadisələr nəticəsində 63 nəfər vəfat edib. 239 nəfər isə müxtəlif dərəcəli bədən xəsarəti alıb. Bundan başqa tədqiqat nəticəsində 302 nəfər zərər çəkmiş şəxsə istehsalat zədəsi formalı aktın verilməsi də təmin edilib. Rəşad Vəkiloğlu, İsa İsmayılov, Space.